çoxdur kefimi soğan doğrayan. Kefimdən xörək mi bişirəcəklər? Mən axı nə şaham, nə şah oğluyam? Məni hansı taxtdan düşürəcəklər? Məni saymayanı mən də saymadım. Artdı gündən günə saymadıqlarım. Sən mənim başıma ağıl qoymadın, onların başına ağıl qoyubarı. Məni saymayanlar axmaqdır, axmaq. Onlar nə bilir ki, axı kiməm mən? Məni saymayanlar bir vaxt sayacaq. Onda görəcəklər bir yox, minəm mən. Elə bir minəm mən.